İki ay əvvəl 44 günlük vətən müharibəsində iştirak edərək yaralanan və ayaqlarından ciddi xəsarət alan Qazi Rüstəm Qurbanov haqqında reportaj hazırlanmışdı. Rüstəm anası və bacısı ilə kirayədə yaşayırdı. Bildirilmişdi ki, atası onları uzun illər öncə tərk edib. Rüstəm müharibədən sonra dəfələrlə ayaqlarından əməliyyat olunub və yaşadıkları kirayə şəraitsiz evdə əlil arabası ilə rahat hərəkət edə bilmirdi. Rüstəm Qurbanovun arzusunu isə vətənpərvər xeyriyyəçi iş adamı Qod Nisanov reallaşdırdı. O, qazimizi yeni Yasamalda yerləşən 20-ci mərtəbədə tam təmirli evlə təmin etdi.